Zahid Xəlil. Həmin gün şəhərə qəribə səssizlik çökmüşdü. Bu adamlarda təşviş yaradırdı. Artıq neçə illər idi ki, Xocalı belə uzun sürən səssizlik görməmişdi. Günorta olmasına baxmayaraq, hələ də atışma səsləri eşidilmirdi. Bunun nə demək olduğunu ilk anlayan, aeroportu qoruyan dəstənin komandiri Əlif Hacıyev oldu. Onun əmri dəstənin bütün üzvlərinə çatdırıldı. Hazır olun, bu sükutun sonu dəhşətli ola bilər. Cəsarəti, igidliyi ilə döyüş dostlarının, şəhər əhalisinin məhəbbətini qazanan Əlif, yalnız özünün bildiyi gizli rabitə vasitəsilə mərkəzə məlumat göndərdi. Düşmən ciddi hücuma hazırlaşır. Rusların ağır hərbi texnikasından istifadə olunacağına şübhə etmirəm. Belə olsa, şəhərin müdafiəsi çox çətin olacaq. Səngərlərdəki müdafiəçilər, şəhərin mülki əhalisi də xəbərdar edildi. Xocalılar yanılmamışdı. Axşam qaranlıq düşər düşməz, şəhər üç tərəfdən atəşə tutuldu. Ağır toplardan, tanklardan mərmilər yağdırılır, qumbar atanların səsi qulaq batırırdı. Qəzəbindən kağız kimi ağarmış Əlif paytaxta axırıncı məlumatını göndərirdi. Düşmən şəhərə hücum etdi. Bu, Xocalının sonu deməkdir. Cəmi 22 nəfərdən ibarət olan döyüşçülərini bir yerə toplayıb axırıncı əmrini verdi. Döyüşə hazır olun. Düşmən əsas qüvvəsini aeroporta yönətmişdi. Bunun belə olacağını bilən Əlif əvvəlcədən girişdə müdafiə istehkamları qurdurmuşdu. Birinci hücum asanlıqla dəf edildi. Vurulmuş düşmən tankı aeroportun qarşısında od tutub yanırdı. Müdafiənin güclü olması düşməni heyrətləndirdi. İkinci hücum müdafiəçilərin arasında böyük itkiyə səbəb oldu. Ağır texnikanın yoxluğu, qumbar atanların tükənməsi müdafiəçiləri çıxılmaz vəziyyətə salmışdı. Düşmən üçüncü hücuma başlamazdan əvvəl müdafiəçilərin mövqeyini tanklardan və döyüş maşınlarından atəşə tutdu. Əlifin çağırışına cavab verən döyüşçülərin sayı get-gedə azalırdı. Dəstədən 8 nəfər sağ qalmışdı. Bu qüvvə ilə müdafiəni təşkil etməyin mümkün olmayacağını anlayan Əlif, aeroportun dispeçer məntəqəsini partlatmağı qərarı aldı. Ayrı-ayrı otaqlarda əvvəlcədən yerləşdirilmiş partlayıcıları qurğunun düyməsini basmaqla işə saldı. Dəhşətli gürültü bütün səsləri batırdı. Bunun ardınca güclü yanğın başladı. Dalbadal atılan fişənglər şəhərin küçələrini büsbütün işıqlandırırdı. Qadınlar, uşaqlar küçələrə tökülmüşdü. Hara gedəcəklərini kəstirə bilməyən bu insanlar ya tank tırtıllarının altına düşür, ya da aramsız açılan atəşin qurbanlarına çevrilirdilər. Əlif sağ qalmış dəstə üzvlərinə tapşırıq verdi. Nəyin bahasına olursa olsun, Ağdamın Şelli kəndinə gedən yolu açmaq, insanları xilas etmək lazımdır. Şəhəri yaxşı tanıyan döyüşçülər, adamları bir yerə toplayır, düşmənlərin girməyə macal tapmadığı küçələrdən keçirir, şəhərdən çıxmalarına yardım edirdilər. Əlif kil get-gedə şəhərin kənarına sıxışdırılırdılar. Onlar üstlərinə gələn düşmənləri atəşə tutmaqla ləngidir, daha çox insanın şəhərdən sağ-salama çıxmasına çalışırdılar. Əlif və onun sağ qalmış döyüşçü dostları böyük bir dəstə ilə şəhərdən çıxmağa başladılar. Dəstədə uşaqlar və qadınlar daha çox idi. Buz bağlamış qarın üstü ilə yerimək çətin olsa da, onlar yavaş-yavaş irəliləyirdi. Əlif dəstədən xeyli irəlidə gedir, ətrafa diqqətlə nəzər salır, düşmən pusqusuna düşməmək üçün təhlükəsiz yol seçirdi. Şaxta güclənir, yol uzanırdı. Uşaqlar ağlaşırdı. Anaları onları ovundurur, dilə tuturdular. Dəstə mümkün qədər səssiz hərəkət eləmək əmrini almışdı. İnsan meyitləri yollara səpələnmişdi. Qarla örtülmüş çöllərdə az qala hər addımda qan gölməçələri tapdalanaraq əzilib qıpqırmızı palçığı yaratmışdı. Əlif sarsıdıcı bir mənzəriyə rast gəldi. Cavan bir kişi 3-4 yaşlı qızını və oğlunu öz bədəni ilə örtmüşdü. Güllələr onun bədənini dəli deşik etmişdi. Uşaqların üst-başı atalarının qanına bulansa da, ikisi də salamatı idi. Özündən asılı olmayaraq, Əlifin yumruğu düyümləndi.
özünü balalarının yolunda qurban verən bu cavana baxıb, qeyrətinə qurban olum, dedi. Əlif qəflətən dayandı. Yol təpiyə qalxırdı. Bu, onu həyəcanlandırdı. Pusqu üçün əlverişli yeri idi. Geri qayıtdı. Döyüş dostlarına tapşırıq verdi. Mən təpiyə qalxacam. İşarə verməyincə, yerinizdən tərpənməyin. Atəş açılsa, düşməni ləngitməyə, adamları uzaqlaşdırmağa çalışın. O, qaranlığa qovuşdu. Hamı nəfəsini dərmədən, qorxu və həyəcan içində gözləyirdi. Şaxta insanları qılınç tək kəsir, hər dəqiqə bir il kimi keçirdi. Qəflətən təpənin lap başında od püskürdü. Avtomat tüfəngdən atəş açıldı. Əlif yanılmamışdı. Ermənilər təpədə pusqu qurmuşdu. Atılan güllələrdən biri Əlifin çiyninə, digəri qoluna dəymişdi. Güllələr onu yerə sərsə də özünə tez gəldi. Onların diqqətini yayındırmaq, başını qatmaq lazımdı. Fikrindən ilk keçən bu oldu. Uzanmış vəziyyətdə çətinliklə də olsa yerini dəyişir, təpənin başında cəmləşmiş düşmənə atəş açırdı. İtirdiyi qan onu get-gedə taqətdən salırdı. Amma o, hər saniyəni qənimət bilir, düşmənin diqqətini özünə cəlb eləyirdi. Əlindəki avtomat sustu, daraqda güllə qalmamışdı. Gərginlik son həddə çatmışdı. Birdən-birə düşüncələrində bir aydınlıq yarandı. Olub keçənlər xəyalında canlandı. Xocalı aeroportunun komendantı olarkən, Ermənistandan gələn çağrılmamış qonaqları elə gəldikləri təyyarə ilə dönə-dönə geri qaytarması, silah-sursatın gətirilməsinin qarşısını alması, dumanlanmış şuurunda suallar doğdu. Səhvimiz nədə olub? Vətənin xilası üçün daha nə etmək olar? Düşməni bir dəfəlik necə susturmalı? Tapançasında bircə güllə qalmışdı. Amma çox qan itirdiyinə görə gücü tükənmişdi. Yeganə güllədən istifadə eləyə biləcəyinə ümidi yox idi. Birdən ermənilərin çox yaxınlıqda olduğunu duydu. Hətta yaxşı bildiyi erməni dilindəki danışığı da ayırd eləməyə başladı. Ara, deyəsən, bu türk hələ ölməyib. Yox, getmə. Birdən hiləgərlik eləyər. Ara, qarın üstündə qanı görmürsənmi? Çoxdan ölüb. Əlif bu səsi tanıdı. Danışan Çəpköz Akop idi. Eşitmişdi ki, Akop insanları işgəncəyə ilə öldürməkdə alçan çıxarıb. Az sonra bu yekəpər erməni göründü. Əlindəki silahı irəli uzadaraq, qarın üstündə hərəkətsiz uzanmış Əlifə yaxınlaşdı. Onun üzərinə əyildi. Sevincini gizlədə bilməyib bağırdı. Aha, Xocalı qartalı, deyəsən ölürsən, ölsən yaxşıdır, canın qutarar. Əlif bütün gücünü toplayıb tapançanın tətiyini çəkdi. Akop dibindən kəsilmiş ağac kimi yerə sarıldı. Çaxnaşmaya düşən erməni yaraqlıları Əlifi gülləyə tutdular. Ağır yaralanmış Akopu götürüb təpənin arxasına çəkildilər. Əlifin tapança tutan əli qarın üstünə düşdü, gözləri yumuldu. O bilmədi ki, son gülləsi Xocalıdan şəlliyə pənah gətirən neçə həm yerlisini xilas elədi. Əlif onu da bilmədi ki, ölümündən sonra ona milli qəhrəman adı verildi. Haqqında dastanlar qoşuldu. Yüzlərlə ana təzə doğulan körpəsinə onun adını verdi.